Gözleri torpağının, hamımız evladıyız, Bakı bizim anamız. Gündüz abi hoş gelmişsiniz. Hoşunuz olsun adam, hoşunuz olsun. Gündüz abi bugün sizler bir iki sualımız olacak, cevaplarımız meraklı bizim. Buyur kadar, buyur, yeşilir, buyur. Arağın neyini içmeye hoşdursunuz, xiyar turşusu yoksa meyve? Ara xiyar turşusu insanlar da. Sağ olun, var olun, həmişə xeyir işlər olun. Gündüz dayı, özündən balacalarla olan məclis yoxsa böyüklərlə? Hə, bax bu ağır sual oldu. Böyüklərlə olsa yaxşılar qədər. Hər şeyi götürmək olar da, böyüklərdə nəsə uğurlamaq olar. Restoran məclisi yoxsa bağda salınmış məclis? Vuu, bağda. Bağın məclisi başqadır. Gərək bağda yiyib, oturub rahat arxın yiyib içəsəm. Yoxsa restoranda. Bakı bizim anamız, ona canla bağlıyır. Yaxşılığında belə deyim, qədərində içmək, yoxsa butulka qutarana qədər içmək? Bəli, o da ağırlı söhbətdir. Qədərində içsən yaxşı olar da. Butulka qutarana qədər, butulka öz, araq özündən butulkasından başqa hamını yıxır. Bir dənə yəni butulkasını yıxa bilmir da. Qədərində içsən yaxşı olar. Onu da axırıncı sualını da verim. Buyur, buyur qadan, buyur. İçib deyib gülmək, yoxsa içib kədərlənmək? Oh, əlbəttə içib deyib gülmək. Bu təmiz orqanik arağını içib deyib gülməmək olar. Hər şey təmiz, təbii. Buğlama ilə necə gedir orqanik? Qəşəng, qəşəng. Elə qəşəng tərtəmiz sürüşür. Dəmli söhbət. Tərtəmiz. Azəri torpağının.